Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müdafiə Nazirinin birinci muavini, Azərbaycan ordusunun baş qərargah rəisi General Polkovnik Kərim Vəliyev bir neçə hərbi hissədə xidməti döyüş fəaliyyətini, qoşun xidməti və döyüş növbətçiliyinin təşkilini yoxlayıb. Bu barədə Oxu24.com Müdafiə Nazirliyindən məlumat verilib. Döyüş mövqeylərində olan baş qərargah rəisinə əməliyyat şəraiti məruza olunub. Qeyd edilib ki, Qarabağ İqtisadi rayonunda döyüş növbətçiliyi müasir texniki avadanlıqla təchiz olunmuş növbətçi qüvvə və vasitələrlə aparılır, qarşı tərəf fasiləsiz müşahidə edilir. Baş qərargah rəisi döyüş növbətçiliyinin daha keyfiyyətli təşkili və aparılması ilə bağlı komandanlıq qarşısında müvafiq tapşırıqlar qoyub.